vaxt bizə bəxş edilən ən böyük sərvət. Bu zamanı layiqincə qiymətləndirmək üçün time management, yəni vaxtın idarə edilməsi texnikaları köməyimizə çatır. Bugünkü buraxılışımızda vaxtın idarə edilməsi nədir? Ha belə vaxtın səmərəli istifadə həyatımızda nələri dəyişir kimi suallara cavab tapmağa çalışacaq. Zamanı idarə etmək bir elmdir desə, yəqin ki, yanılmarıq. Əgər vaxt azlığından şikayət edir, iş və istirahət arasında bölgə apara bilmirsizsə, o zaman time management köməyinizə çatacaq. Orta yaş həddinin dünya üzrə 70, yəni 600 min saat olduğunu nəzərə alsaq, onun 1/3 hissəsi yuxuya gedir. Bu isə 400 min saat deməkdir. Bu müddət ərzində həm işləməli, həm istirahət etməli, dost və ailəmizə vaxt ayırmalıyıq. Bəs bunların hamısını qısa zamana necə sığdırmalıyıq? Məsələn, zamana fiziki mənada baxanda bu cisimlərin A nöqtəsindən B nöqtəsinə dəyişməsi nəzərdə tutulur. Biz bu artıq bu time management, zamanı idarə olması deyəndə onu biraz qoyuruq kənara, sonradan yaratdığımız zaman anlayışı. Məsələn, 24 saatımız var deyirik də, amma 23 saat, 56 dəqiqə, 44 saniyə hesablanır yerin oxu ətrafında fırlanması məsələsi. Və bundan da saat qurşaqları formalaşdı, saat yarandı və insanlar buna görə özlərini bu şeyə tənzimləməyə başladılar. Məsələnin o əsas mahiyyəti budur. Zaman bir neçə formada tərif edilə bilər. İlk öncə deyim, zaman bir resursdur. Zaman ölçü vahididir. Zaman əvəzlənə bilməyən aktivdir. Resursdur, insanın həyatı bəlli bir dövrə bölünür və onun aktiv və passiv fazası olur. Aktiv fazada olan insan zamanı dərk edə bilməzsə, o həyatını itirmiş olacaq. Stephen Covey-dən bir misal çəkim. Onun təbirincə desək, əgər həyatında keşkələr çoxdursa, demək ki, sənin zamanını heç düzgün idarə etməmsən. Bu anlayışın həm fiziki tərəfini, yəni akademik, bu necə yaranıb bu tərəfi, həm də fəlsəfi tərəfini bir-birinə uyğunlaşdırıb balansını tutanda, bax, o zamanın idarə edilməsi məsələsi ortaya çıxır. Səbr eləyək, hər şeyin zamanı gələr deyən insanların əksəriyyəti və demək olar hamısı zamanlarını idarə edə bilməyən insanlardır. Çünki zaman heç zaman gəlmir də, əksinə gedir. Mən ona uyğunlaşmağa başlayıram. Günümüzdə ən çox eşitdiyimiz ifadələrdən biri liderlikdirsə, ikincisi liderlərə xas olan vacib xüsusiyyət, vaxtın düzgün idarə olunmasıdır. Time management ilk növbədə özünü təşkil və özünü idarə formasıdır. Vaxtın idarə edilməsinin məqsədi daha çox iş görmək üçün vaxt tapmaq deyil, sabit və rahat templə çalışaraq doğru işi görə bilməkdir. Zamanın idarə edilməsi təlimlərinin ən önəmli tərəfi biznes mühitində, özəllə də iş mühitində İnsanların məhdud olan zamanın düzgün idarə etmələri, dərk etmələri, onun maneələrini müəyyən etmələri, bununla bağlı mübarizədə ən optimal yolları öyrənmələri üçün nəzərdə tutulur. Zaman idarə edilməsində indiki dövrün öz çağırışları vardır. Kifayət qədər beynimizdən informasiya seli keçir. Mühitin zaman idarə edilməsinə ciddi təsirləri vardır. Məsələn, şəhər həyatındakı tıxaclar olsun və digər fiziki maneələr olsun. Eyni zamanda evdən işləyənlər üçün internet və digər resurslara, elektrikə, çıxışındakı maneələr olsun, məhdudiyyətlər olsun. Bunların hamısı istənilən zaman idarə etməsini məhdudlaşdırır və bunun üçün maneə törədir. Gün içində hər saatınızı planlaşdırın. Bütün günü işə ayırmaq yerinə hansı saatları özünüzə ayıracağınızı və bu saatları necə dəyərləndirəcəyinizi də təyin edin. İstirahət etmədən görəcəyiniz iş səmərəsiz ola bilər. Həmçinin nizamlı yuxu da məhsuldarlığınızı artıracaq. Niyə planlaya bilmirik? Bu gəlir bizə ailədən, sonra ətraf mühitimizdən, sonra təhsildən. Misal üçün, Azərbaycan cəmiyyətində ailədə valideynlər uşaqlara nə dərəcədə nəyisə planlamağı öyrədirlər. Məktəbdə bizə planlamağı öyrədirlərmi? Seçdiyimiz mühit bizə planlı insan yetişdirir, yoxsa yox? Bu üçünü bir-birinə balansını qoruyanda görürsən ki, 100 üzərindən bəlkə də 30% deyil.
Əslində zamanın idarə edilməsi ilə bağlı bir çox usul mövcuddur. Bu, hansı effektivdir məsələsi insana görə dəyişir, həyat tərzimizə görə dəyişir. Amma mənim ən effektiv hesab elədiyim üsullar Eisenhower matrisası və Pomodoro üsuludur. Dünyada da ən çox istifadə olunanlardan biri Pomodoro üsuludur ki, 25 dəqiqədən bir 5 dəqiqəli fasilə eləyərək siz 1 saatlıq, 2 saatlıq, 3 saatlıq işlər görürsünüz. 25 dəqiqə işləyirsiniz, 5 dəqiqə fasilə eləyirsiniz. Hətta bunun pomidor şəklində saatları da var. Elə üsulun adı da pomidordan gəlir. Çünki pomodoro pomidor deməkdir. Bu da nə ilə bağlıdır? Həmin üsulu kəşf edən şəxsin saatının o formada olmasıdır. 4 pomodorodan sonra artıq siz 25 dəqiqəlik, 30 dəqiqəlik fasilələr eləyə bilərsiniz. Həyatımızda az çox əldə etdiyimiz uğurlar özümüzü məcbur etdiyimiz qısa zamanlarda baş verir. Fikir verin, 11 il oxuyuruq. 2 ilini ya 1 ilini hazırlaşıb universitetə qəbul oluruq. Məntiqlə adam fikirləşir ki, mən niyə 11 il oxuyuram? Elə 2 il bəsdir də mənə. Universitetə qəbul olur, oxumur, semestr imtahanı gələndə 3 gün qalmış adam başlayır oxumağa. Sualları əzbərləyir, gedir imtahan verir. Sonra deyir, diplomum var, amma nəsə eləyə bilmirəm də. Məsələ bax budur, plansızlığın yaratdığı sıxıntılar buradan yaranır. Hər kəsin vaxtın, zamanın idarə edilməsinə və bu səriştələrə sahiblənməsinə kifayət qədər ehtiyacı vardır. Bizim təlimlərimiz əsasən hədəfimiz Pareto prinsipinə əsaslanır, yəni 20% nəzəri biliklərə əsaslanır, 80% isə praktiki hissəyə yönəldilir. Çünki insanlar bunu aktiv həyatlarında təlim bitəndən sonra daha çox istifadə edəcəklərinə görə yararlanmalı olduqları şey məhz praktiki səriştələrdir. 3 əsas detal var planlaşdırmada. Birincisi araşdırma. Araşdıra bilən insanlar doğru şəkildə planlaya bilirlər. Araşdırma bacarığın zəifdirsə, planlaman da zəif olacaq. Çünki araşdıranda A-nı B-dən seçə bilirsən və sənə hansı lazımdır onu müəyyənləşdirə bilirsən. Araşdırmadan sonra ikinci əsas məsələ analiz etmək. Araşdıra bilərsən, tamam, amma onu detallı analiz eləmək planlamada insana kömək olur. Və üçüncü əsas məsələ müzakirə etmək. Müzakirə eləyə bilmək, yəni bilikli insanlardan araşdırdığın və analiz elədiyin şeylərin müzakirəsini aparırsan və o sənə daha çox kömək olur, daha çox dəstək olur və sən artıq planlamanı doğru şəkildə həyata keçirə bilirsin. Zaman öncədən anlaşılarsa, öncədən düşünülərsə, öncədən planlaşdırılarsa sərfəlidir və idarə ediləndir. Məşğulluq yoxsa məhsuldarlıq, məşğul olmaq hər zaman məhsuldar olmaq deməkdirmi? Yoxsa az əmək sərf etməklə daha yaxşı nəticə əldə etmək realdır? Məşğul olmaq işləmək deyil. İşləmək A nöqtəsindən B nöqtəsinə hərəkət eləmə fəaliyyətidir, inkişafdır. Məşğulluq isə sənə verilən vaxtın tamamilə tutulmasıdır. Yəni, bax, belə bir sual çıxır, onsuz da kimsə ki, saat işləyir ki, insanın məşğul olduğu, daha doğrusu çalışdığı 1-2 saat olur. Ondan sonra insan çalışmır. Günorta yeməyindən sonra ümumiyyətlə çalışmaq istəmir və s. Dolayısıyla insanın özünü məşğul etməsi onu inkişaf elətdirmir, mən düşünürəm. Məhsuldarlıq dedikdə ilk növbədə nəticə nəzərdə tutulsa da ona gedilən yol, yəni proses daha maraqlı olur. Nəticə isə sizi məqsədə yaxınlaşdıran əsas göstəricidir. Planlamadan asılı olaraq 3 cür məqsəd olduğunu demək olar. Taktiki, yəni bir gündən 3 aya dək olan, strateji 3 aydan 1 ilə dək davam edən və ümumi vektor özündə bir neçə ili ehtiva edən. Ümumi vektor strateji məqsədləri diktə edir ki, bu da öz növbəsində qısa müddətli planlar üçün taktiki gedişatı müəyyən edir. Məhsuldarlıq dediyim şey isə doğru şəkildə planlamadan sonra hara gedəcəyini bilməkdir. Bir növ bilirsiniz nəyə oxşuyur? Maşınla A nöqtəsindən bir B nöqtəsinə gedəcəyik. Bilirik ki, bizə tutaq ki, 15 litr benzin lazımdır. Amma mən bunu gözə yarı müəyyənləşdirmişəm. Amma planlasam yolda hansı fors major hadisələr ola bilər, maşında sıxıntı varmı, surəti, yolun ölçüsü və s. Bunları planlayanda daha dəqiq detallı biləcəm. Bax, məhsuldarlıq bir şeyin detallı şəkildə müəyyənləşdirilməsidir. İstehsal eləyə bilən insanlar əslində məşğul olan insanlar deyil, işləyən insanlardırlar. Yəni, doğru şəkildə planlamanı bilib, bir nöqtədən başqa nöqtəyə necə getməli olduğunu müəyyənləşdirə bilən insanlardırlar.
Planlamaya keçməzdən əvvəl qlobal məqsədlərdən başlayaraq bu mənə nə üçün lazımdır sualına cavab tapmağa çalışın. Zamanınızı nəyə xərclədiyinizi müəyyən etdikdən sonra onun idarəsi daha asan olacaq. Odur ki, bir günə 10 məsələdən artıq işi həll etməyə çalışmayın, konkret nəticəyə köklənin. Günün planlaması ilə məqsədləriniz üst-üstə düşməlidir. Bunu yoxlamaq üçün smart sistemindən istifadə edə bilərsiniz. Belə ki, atacağınız addım ölçüyə gələn olmalı, həyata keçirilməsi üçün konkret müddətə bölünməlidir. Eisenhower matrisası daha çox məncə həftəlik planlama üçün uyğundur. Çünki biz orada nələr qeyd edirik? Bir dənə vərəq cədvəl yaradırıq özümüz üçün və onu 4 hissəyə bölürük. Birinci hissədə təcili və vacib olanlar, ikinci hissədə təcili olub vacib olmayanlar, üçüncü hissədə vacib olub təcili olmayanlar, dördüncü hissədə isə nə vacib, nə də təcili olanlardır. Zamanın idarə etməsinin mərhələləri belədir. Burada dialektik əsas rol oynayır. İlk öncə zamanı dərk etməlisiniz, onun önəmini qəbul etməlisiniz. Zaman idarə etməsinin tələlərini, eyni zamanda maniyələrini görməli və ona qarşı hazırlıq etməli və səriştələr özünüzdə formalaşdırmalısınız. Əgər insan zamanı idarə edə bilmirsə, onun həm şuurlu, həm şuuraltı çatışmazlıqları vardır deməli. Və zamanını doğru idarə etməyən istənilən kəs özgüvən problemləri ilə üzləşməyə başlayır və eyni zamanda həyatının ən dəyərli anlarını idarə etmədiyindən yararlı və faydalı keçirə bilmir. Vaxtın idarə edilməsi hər zaman aktual olmuş. Buna görə də müxtəlif dövrlərdə zamanın düzgün idarə edilməsi ilə bağlı fərqli metodlar meydana gəlmişdi. Bu metodlar hansılardır? Onların ən məşhurları necə tətbiq olunur? Müsahibinizdən eşidək. Üsulu nədir? Siz həftənin günlərini qeyd edirsiniz bir xanada, həmin günlərdə saatlara bölürsünüz. Məsələn, saat 9-dan 9.30-a, 9.30-dan saat 10-a, 10-dan saat 30-a. Timeboxingin digərlərindən fərqi nədir? Bu daha dəqiqdir. Çünki siz artıq orada dəqiqələri qeyd edirsiniz. Mən bunu özümdə necə tətbiq edirəm? Hansı işə nə qədər dəqiqə gedirsə onları yazıram. Mənim zənnimcə timeboxing üsulu fokuslanma problemi olanlar üçün daha uyğundur. Çünki bilirlər ki, 2-3 dəqiqəsi qalıb və təcil eləməyə çalışırlar. Başqa işə fokuslana bilmirlər, yəni fikirləri yayılmır. Mənim üçün uğur nəticə deyil, prosesdir. Çünki son nəticə həmişə maraqsız olur. Həmişə nəticə bizə o qədər də önəmli olmur. Ona görə prosesin özü maraqlıdır. Məsələn, mən dağa qalxmaq istəyirəm. Son nəticədə zirvəyə qalxıb o ən yüksəklikdən baxacağım da. Məsəl üçün, mən çox xoş görürəm dağa dırmanmağı. Qalxırsan ora, dağdır da, yəni heç nə yoxdur. Yəni, baxdın və düşəcəksən aşağı. Amma prosesin özü maraqlıdır. Tərləyirsən, yorulursan, maraqlı anlar yaşayırsan və s. Bax, bunun özündən həzz alanda uğur anlayışı burada yaranır. Əslində zaman artmır və azalmır. Zaman genəlmir və ya daralmır. Amma insan gününü, dediyim kimi, 24 saatin aktiv fazasını düzgün nizamlayarsa, zaman artırıcılarını tətbiq edə bilər. Bu nədir? Əgər gün ərzində görəcəyin işləri öncədən bilirsənsə, onları segmentasiya eləyə bilər, onları toplaya bilər, qruplaşdıra bilər və eyni zamanda bir neçə işi bəlli bir zaman ayrımında yerləşdirə bilərsən. Beynimizdə belə bir şey var da, beynimizin ön prefrontal korteksi bizim analiz etmə, mühakimə etmə, araşdırma, ünsiyyətlə bağlı olan hissədir və doyumsuzdur. Belə bir şeydir də, şuur bir nöqtəyə çatır, sonra daha artığını istəyir. Heç zaman eynisi ilə davamlı qani olan insan olmuruq, heç birimiz elə deyilik. Həmişə daha artığını istəyirik. Misal üçün, harada çalışmağımızdan asılı olmayaraq, hamımız düşünürük ki, biz daha yaxşısına layiqik. Daha yaxşısı ola bilərdi. Vaxtın idarə olunmasının sirlərindən biri də konsentrasiya və məqsədə uyğunluqdur. Ən vacib məsələlərin həllindən başlayın və hər şeyi ardıcıl olaraq edin. Yəni, müəyyən vaxt ərzində bir məsələnin həlli ilə məşğul olun. Parkinson qanuna görə bir işə ayrılan zamanı qətiyyən uzatmaq olmaz. Bir işi yarıda qoyaraq və ona təkrar-təkrar qayıdaraq effektivliyinizi azaltmış olarsınız. Buna akademik dildə prokrastinasiyada deyirlər, ertələmə problemi. Hamının problemidir bu. Məsələnin kökündə duyğu və emosiyalardır. Duyğusal şəkildə bizdə oturuşmuş məlumatlar toplusu heç nəyi ertələməyə imkan vermir. Niyə neqativ şeydə heç vaxt ertələmə olmur? Məsələn, insan düşünmür ki, mən çox əsəbləşirəm, əsəbimi ertələməliyəm, əsəbləşməyəm, onu eləmir. Deyir, mənim xarakterim belədir, mən beləyəm. Amma çox yaxşı bir şeyləri ertələyə bilirik.
qəribədir, hə? Bizə faydalı olan şeyleri daha rahatlıkla insan ertələyə bilir. Özündə bir kariyera görən və onun yüksəlişinə getmək istəyən, istənilən gənc zamanı idarə etməyi düzgün bacarmalıdır. Bunun ən ümumi bir təbirlə desək, önəmi onun qısa, orta və uzun müddətli hədəfləri olmalıdır. O, gündəlik işlərini planlamalıdır. Çox məşhur biznes konsultantlarından birinin maraqlı bir ifadəsi var, deyir, günü hazırlamayınca başlama, həftəni hazırlamayınca həftəyə başlama, hətta ili belə öncədən hazırlamayınca o ilə başlamaq olmaz, çünki ili itirəcəksən. Doğru şəkildə planlama, sistemi qurma və nəyi necə istifadə edəcəyini bilmə, bu zaman uğruları ilə doğru şəkildə idarə etməni ortaya çıxara bilir. Çünki mənim işim tamamilə sosial mediadadır, amma bu mənim digər fəaliyyətimə təsir göstərmir. Çünki planı doğru şəkildə quranda hara gedəcəyi daha yaxşı bilirsən. Hə, mən belə danışıram, bu mənim belə ağıllı, çox belə bu adam belə eləyir, elə eləyir kimi anlaşılmasın. Məndə də ola bilir də, işi gücü atırsan, ancaq sosial mediada gedirsən. Bunun qarşısını ala biləcək şey doğru planlamanı aparmaqdır. Yoxdursa, başın qarışacaq ora və davamlı baxacaqsan ona. Bugün vaxtın idarə edilməsinə mane olan kifayət qədər obyektiv, subyektiv səbəblər var. Obyektivlərə danışsaq, əgər Bakını real misal əsasında göstərsək, nəqliyyat tıxaclarıdır, məsafələrdir və eyni zamanda iş yerlərinin yaxın və ya uzaqlığıdır. Bu, insanların həmin zaman planlamasına mani ola biləcək faktorlardır. Subyektiv səbəblərə gəlincə isə insanın özünün xarakterindəki əksikliklər, tənbəllik, ertələmə duyğusu, özgüvən olmaması, tələskənlik, stresə meyillilik, həyəcan, perfeksionizm. Bu tip şeylərin hamısı vaxtın idarə edilməsinə ciddi maneə törədir. Bizim cəmiyyətimizdə mental düşüncə tərzi ilə akademik düşüncə tərzi ziddiyyətlidir. Sosial psixoloji tərəfi bax, o akademik düşüncə ilə mental qəlibləri bir-birinə uyğunlaşdırmaqdır ki, zaman oğruları olmasın. Yəni, mən bilmirəm tutaq ki, nə inirəm, nə iş görürəm, niyə oxuyuram. Girirəm sosial şəbəkəyə, istənilən məşhurlarına, TikTok və Instagrama və başlayıram orada baxmağa. Mənim axı planım yoxdur. Planım yoxdursa, doğru idarə eləyə bilmirəm. Doğru idarə eləyə bilməyəndə də sosial media məni oğurlamağa başlayır. Mənim özümü oğurluyur əməlli başlı. Zamanım gedir, oradakına bənzəməyə başlayıram. Sosial medianı da düzgün istifadə olunması üçün həm proqramlar var, həm də telefonun özündə müəyyən funksiyalar var. Siz orada proqramı, mobil tətbiqi yükləyirsiniz və gündəlik hansı sosial mediaya, hansı şəbəkəyə daha çox vaxt ayırırsınızsa, o orada qeyd olunur. Özünüz limit qoya bilərsiniz ki, müəyyən saatı keçdikdən sonra sizə bildiriş gəlsin və siz mobil tətbiqə daxil olmayasınız ya da orada kod var, kodu daxil edəndən sonra baxa bilirsiniz sosial şəbəkəyə, hətta başqasına deyə bilərsiniz ki, kodu qoysun, həmin vaxtda həmin insan yanınızda olmayacağı üçün daxil ola bilməyəcəksiniz. Sənin zamanını icazə verirsənsə, kimsə nəsə uğurlasın, sən artıq planlı şəkildə hərəkət yox, sən planlı şəkildə variantlar fikirləşirsən. Görüm, hardan nəyi necə eləyə bilərəm. Ona görə fikir verirsiniz, bizim işdə işi 100% yerinə yetirmək yox, amma 100% yola vermə daha üstündür. Yəni, adam asanlıqla yola verə bilir də işini. Çünki oğurlanıb da zamanı, bilmir nəyə verir və zaman da oğurlanan zaman o işinə dəyər verə bilmir. Dəyərsizlik də insan üçün ən bəlalı bir şeydir də. Zaman tələbləri dediyim kimi ertələmə, ləngitmə, özgüvən artıqlığı və ya əksikliyi, diqqət dağınıqlığı, vaxtsız və mənasız şeylərə hədsiz çox zaman ayırma, bəlli işə bəlli zaman ayırmasındakı xətalara yol vermə, vacib təcili paritetini gözləməmə ki, təcili təxirə salına bilinməyən vacibdir. Və bəzən elementar və çox da önəmli olmayan bir iş təcili olmağa başlayır və o zaman sən vacib və prioritet olan önəmli şeyləri təxirə salmaq məcburiyyətində qalırsan. Uğur nərdivanla qalxmaq istəyənlər üçün məşhur yazıçı və milyonçuların gündəlik vərdişləri və həyat hekayələri əvəz olunmaz motivasiya rolunu oynayır. Bəs görəsən, biz onların tövsiyələrini dinləməklə məqsədlərimizə daha tez çata bilərikmi?
Milyonçularla bağlı həmişə deyilir ki, onlar sağlam həyat tərzi yaşayır, səhər tezdən oyanır, çox qəşəng özlərini motivasiya edirlər, müəyyən rutinləri var, terapi, meditasiya edirlər, kitab oxuyurlar. Amma mən hamının öz həyatına uyğun yaşamalı olduğunu düşünürəm. Biz digərlərin üsullarına özümüzdə tətbiq edib, hansı bizə uyğundursa onları istifadə etməliyik. Ki, insan öz xarakterinə uyğun özünə idarə etmə sistemi qurmalıdır. Mən rahatlığıma düşkün adamam. Gecə gündüz işləyən deyiləm. Günün 3-4 saatini işləyərəm, qalanlarını istirahat edərəm. Amma bu istirahatın içərisində kitab oxumaq da var, yemək bişirmək də var, kofe dəmləmək də var, dostlarımla ünsiyyət qurmaq da var. Amma bir məsələ var. Etdiyim hər proses bunun içinə təsir göstərməlidir və mənə maddi və mənəvi olaraq geri dönməlidir. Çünki mən düşünürəm ki, öyrəndiyim məlumatların maddi və mənəvi dəyəri olmalıdır. Əzimli olmaq. Həqiqətən, əziyyət çəkməsəz heç bir şeyə nail olmayacaqsınız. Mən bəzi uğur hekayələrində eşidirəm ki, müəyyən bir hadisə oldu və mənim həyatım dəyişdi. İnsanlar, digər insanlar həmin insanı şanslı adlandırır. Halbuki həmin uğuru qazanan insan nə qədər pillə keçibdir. Məsələn, kimsə hansısa biznesmenlə tanış olur və yaxud hansısa layihə götürür və birdən-birə həyatı dəyişir. Bəs o layihəni götürmək üçün nə qədər addım atıb, neçə illər çalışıb, vəziyyətlərə qatlaşıb və yaxud həmin biznesmenlə tanış olmaq üçün, yəni öz layihəsini, startapını tutaq ki, təqdim edib və biznesmen ona investisiya edib. Həmin startapı yaradana qədər nə qədər networking yaradıb, nə qədər adam tanıyıb. Yəni o hekayələr bizim icebergin görünməyən tərəfidir. Biz onun arxasını görmürük və düşünürük ki, uğur qazanmaq çox asandır. İnsan zamanın geriyə qaytarılmayacaq, əvəz edilməyəcək, toplanılmayacaq, satın alınmayacaq bir aktiv bir resurs olduğunu dərk etdikdən sonra artıq o özündə zaman idarə etməsinə mane olan çatışmazlıqları aradan qaldırmağa çalışacaqdır. İnsan addımı atmalıdır. Kələfin ucunu tapmaq çox önəmlidir. Hardan başlayacağını bilmək çox önəmlidir. Onu müəyyən etdikdən sonra günü də və digər zaman ayrımlarını da idarə etmək asan olur. Əziyyət çəkməklə zəhmət çəkmək arasında fərq var. Əgər gördüyün işin nəticəsini doğru şəkildə müəyyənləşdirə bilirsənsə, bu mənim üçün zəhmətdir. Bir zəhmət səni irəli aparmalıdır. Yox, yerində qalırsansa, davamlı olaraq hərəkət eləyirsən, amma yerindəsənsə bu sadəcə əziyyət. Zəhmətlə əziyyəti fərqləndirən budur. Bir nöqtədən başqa bir nöqtəyə hərəkət etmək. Vaxtı idarə etməyin qızıl qaydası onun dəyərli olduğunu unutmamaqdır. Zamanını hara xərclədiyini bilməyən kəs uğursuzluğa məhkumdur. Vaxtın uğurla idarə olunması isə həm şəxsi uğurun, həm də peşəkarlığın açarıdır. Ona görə də disiplinli olmağı həyat tərzinə çevirməli, daha çox yox, daha ağıllı işləməklə nəticə əldə etməyi öyrənməliyik. Zamanın sizi yox, siz zamanı idarə etməyi öyrəndiyiniz anda həyatınız müsbətə doğru dəyişəcək. Çünki zamanı idarə etmək elə həyatı idarə etmək deməkdir. Unutmayaq ki, hər birimizə ayrılan zaman bərabərdir. Mühim olan isə bu 24 saata nələri sığdıra bildiklərimizdir. Biz bildiklərimizi təsdiq, bilmədiklərimizi tədqiq etmək üçün yeni mövzunun axtarışına çıxırıq. O zamana qədər bilmədiklərimizi birlikdə öyrənək ki, sonda elə bildiyimiz kimidir deyə bilək.